Aleykümselam ve rahmetullahi ve berekatuhu. Kardeş sual verir ki, bize eziyet veren heyvanları öldürebilirik mi? Bəli, eğer insana zarar veren heyvanlar varsa, onları öldürmek icazəlidir. Ola bilər ki, itdi, başıboş itdi, uşaqlara ve başkalarının üzerine hücum edir, onu öldürmək olar. Həmçinin quduzluğu yayır insanlar içində. Ola bilsin ki, pişikdi və ola bilsin ki, başqa-başqa heyvanlar var ki, hansı ki o heyvanlar insanların həm canlarına, həm mallarına qorxu, zərər vurur və həmçinin uşaqlarda qorxu yaratır. Yəni bu cür heyvanları öldürməkdə inşallah ki problem yoxdur. Ancaq qadağan olan odur ki, yəni çox əziyyət vermədən və həmçinin də haram olan bir öldürmə qaydası var ki, o da yandıraraq öldürmə, əziyyət vermək. Çünki yandıraraq cəza vermək, yandırmaqla cəza vermək Allah'a aid olan bir şeydir. Ona görə cəza verildiyi zaman və yaxud da ki öldürüldüyü zaman ən gözəli olan odur ki insanın yandırmadan onu öldürməsidir. O ki qaldı milçəkdir, ağcaqanaddı və evdə başqa həşəratlar var ki, hansı ki onlar bizim yeməyimizə, biriktirdiyimiz tədarükə və həmçində uşaqlarımızın, evladlarımızın, özümüzün sağlamlığı üçün təhlükəlidir. Bu zaman onları öldürməkdə bir problem yoxdur. Qarışqaya gəldikdə isə qarışqanı bacardığımız qədər öldürməməyə çalışaq. Çünki qarışqa öldürülməsi qadağan olan heyvanlar sırasındadır. Qarışqadır, hud-hud quşudur, yəni belə bizim bildiyimiz daraqbaş deyirlər. Və həmçinin bal arısıdır, qurbağadır. Bunlar öldürülməsi qadağan olan heyvanlardan. İnsan bacardığı qədər müəyyən maddələrdən istifadə edərək bu heyvanların ora yaxınlaşmamasına səbəb ola bilirsə nə gözəl. Bacardığı qədər yəni qarışqanı öldürməkdən uzaq olsa daha yaxşıdır. Amma yenə də insan bəzən çalışır, səy göstərir. Bəzən yəni bu şey hasil olur. Bundan da Allaha sığınırıq. Allahdan istəyirik ki Allah Teala bizi evladlarımızı zərərli həşəratlardan, yırtıcı heyvanlardan və zərər verən heyvanlardan qorusun. Amin. Assalamu alaikum və rahmetullahi və barakatuh.